Tədbirdə çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov məktəbləri ölkəmizin iqtisadi və siyasi qüdrətindən danışıb, ümumili lider Heydər Əliyevin siyasətini uğurla davam etdirən Prezident İlham Əliyevin rəhbərliyi ilə müstəqilliyimizin daha da möhkəmləndiyini, ölkəmizin sabitliyi və davamlı inkişaf diyarına çevrildiyini bildirib. Qeyd edib ki, iqtisadi artım tempinə görə ölkəmiz nəinki regionda, həm də dünyada lider mövqeyə yüksəlib. Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın ölkəmizdə təhsil, səhiyyə, mədəniyyət və idmanın inkişafına göstərdikləri diqqət və qayğıdan danışıb. O, gənclərin tərbiyəsi onların savadlı və vətənpərvər böyümələrindən də bəhs edərək, 2016-cı ilin aprel döyüşlərində ordumuzun uğurları, böyük qayıdışın ilk müjdəsi olan Cocuq Mərcanlı kəndinin yenidən qurulması barədə söhbət açıb. Daha sonra çıxış edən Sumqayıt Şəhər Təhsil Şöbəsinin müdiri Arzu Alızadə bildirib ki, artıq bir neçə ildir ki, Azərbaycanın orta ümtəhsil məktəblərinin 9-11 birinci sinif şagirdlərinin ölkəmizə tanıyaq devizi altında vətənimizin müxtəlif bölgələrinə maarifləndirici tur aksiyaları təşkil olunur. Bu layihənin əsas məqsədi şagirdləri ölkəmizin müxtəlif bölgələrinin müasir həyatı, tarixi, mədəni irsi, adət-ənənələri, özünə məxsus xüsusiyyətləri, ümumili lider Heydər Əliyevin qrup yaratdığı müstəqil Azərbaycanın nailiyyətləri ilə yaxından tanış etmək, Prezident İlham Əliyevin qətiyyəti və iradəsi ilə respublikamızın dinamik sosial-iqtisadi inkişafı gündən-günə abadlaşır. Şəhər və rayonlarımızın yeniləşən siması barədə gənclərdə əyani təsəvvür yaratmaqdır. Digər çıxış edənlər, tur aksiya iştirakçıları və onların valideynləri bu önəmli layihəyə görə Prezident İlham Əliyevə dərin minnətdarlıqlarını bildirdilər. Ölkəmizi tanıyaq maarifləndirici tur aksiya çərçivəsində səhər saatlarında Sumqayıt şəhərinin fəal məktəblərindən ibarət qrup respublikamızın cənub bölgəsinə yola salınmaq üçün Heydər Əliyev mərkəzinin qarşısına toplaşıblar. Onlar ümumili lider Heydər Əliyevin abidəsini ziyarət edib önünə gül dəstələri düzüblər. Sonra Heydər Əliyev mərkəzinin foyesində ümumili liderin həyat və fəaliyyətini əks etdirən stendlərlə tanış olublar. Yola salma mərasimində çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov, dövlətimizin başçısının tapşırığına əsasən, həyata keçirilən tur aksiyaların böyüməkdə olan gənc nəslin vətəndaş kimi formalaşmasında mühüm əhəmiyyətə malik olduğunu bildirib. Məktəblər eyni zamanda marşrut boyunca yerləşən şəhər və rayonlarımızda aparılan tikinti quruculuq işlərinin iqtisadi tərəqqinin canlı şahidi olacaq, yurdumuzun gözəlliklərinə əyani şəkildə görəcəklər. Təsdiq olunan proqram əsasən Sumqayıt şəhəri yeniyetmələri cənub bölgəsinin görməli yerlərində olacaq, tarix abidələr, tarix diyarşünaslıq muzeyləri ilə yaxından tanış olacaqlar. Tur zamanı həmçinin şagirdlərin asudə vaxtlarını səmərəli təşkil edə nəzər alınıb. Aksiya qədim tariximizin, bölgələrdə olan maddi mədəniyyət abidələrimizin, adət-ənənələrimizin öyrənilməsi baxımından məktəblərin yaddaşında əvəzsiz iz buraxacaq. İştirakçıların bir çoxu ölkəmizin bu bölgəsinə ilk dəfə səfər edəcək və onlar ilə çox böyük təəssüratlarla qayıdacaqlar. Mən də bu aksiyanın bir iştirakçısı kimi ilk növbədə cənab prezidentimiz İlham Əliyevə, birinci xanım Mehriban xanım Əliyevaya öz dərin minnətdarlığımı və təşəkkürümü bildirirəm ki, mənə bu aksiyada iştirak etmək şansı veriblər. Mən inanıram ki, bu tur sayəsində ölkəmi, vətənimi, xalqıma olan sevgim daha da artacaqdır və vətənimin gözəllikləri ilə daha yaxından tanış olacağım. Hələ yaşayıram, gəlir nəfəsim, vətən uğrunda döyülüb nəfsim, sona qədər ölkəmə var. Tur aksiya iştirakçıları onlar üçün ayrılan avtobusla cənub bölgəsinə yola düşüblər. Gülbahar Ülkər, Firuzad Gözəlov, Dünya TV.